Salam, gününüz xeyir olsun yurdumun gözəl insanları. Bugün de çok aktual bir mövzuya toxunmuşuq. Xüsusən xanımlarımızın diqqətini cəlb eləmək istəyirik verilişə. Əvvəlcə mən anonslarımızı oxuyum, sonra söhbətimizə davam edək. Əcnəbilərlə və Rusiya Gürcüstan vətəndaşlığı olan azərbaycanlılarla ailə quran xanımlarımızın aqibəti necə olur? Ayrılandan sonra onlar aliment ala bilirmi? Atalar öz övladlarıyla görüşürmü? Xaricilər və digər ölkədə vətəndaşlığı olan azərbaycanlı kişilərlə ailə qurmağı planlaşdıranlar nələri bilməlidir? Bax, bu mövzuda danışacağıq. Studiyadakı qonaqlarımla bir yerdə. Mən istəyirəm qonaqlarımızı təqdim edeyim. Və ilk öncə istəyirəm başlayayım. Ruslan Vəliyevdən hüquqşünas və Təmiz Dünya İctimai Birliyinin əməkdaşı hüquqşünası. Daha sonra Azər Allahverənov Həyat Təşkilatının sədri və Ədliyyə Nazirliyinin təəssüf ki, nümayəndəsi burada iştirak eləmir. Bu haqda da danışacağıq. Və Əhməd Mansurov sosioloq verilişimizə iştirak edir. Təşəkkür edirəm hər birinizə gəldiyiniz üçün. Düşünürəm ki, mövzu olduqca aktualdı. Çünki Azərbaycan gözəl bir proses yaşayır bugün. Dünya ilə çox sıx təməsdayıq. Həm tələbələrimiz xaricə gedir, həm xaricilərin burada fəaliyyəti çox genişlənib. Bu həm də bir insan münasibətlərinin formalaşması deməkdir. Burada bir sevgi münasibətləri yaranır gənclər arasında. Bunun əvvəl məsələn müzakirə səbəb olurdu ki, hə, siz necə baxırsınız əcnəbilərlə ailə quranlara? Artıq bu müzakirə predmeti deyil, çox yaxşı hadisədir və onu da deyim ki, əcnəbilərlə olan nigahların gözəl tərəfləri olduğu kimi, yəni gözəl göründüyü kimi əslində ki, gedib xarici. Amma ən azından problemli tərəfləri də var. Bax, bu haqda danışacağıq. Mən istəyirəm ilk olaraq sözü verim Ruslan müəllimə. Ruslan müəllim, siz bu məsələləri geniş araşdırmısınız İctimai Birliyin tərkibində də. Əsasən hansı problemlərlə üzləşir belə xanımlar? Əsasən elə siz qeyd etdiyiniz o alimentdir, o ünsiyyətlə bağlı problemlərdir. Əmlakın hüquqi rejimlə bağlı, yəni əmlak bölgüsü məsələlərində. Təbii ki, əgər digər tərəf əcnəbidirsə və onun mənsub olduğu ölkə tamam başqa bir ölkədirsə və bu həm beynəlxalq müqavilələrdən irəli gələn öhdəliklər nəticəsində, həm də Azərbaycan qanunvericiliyinə görə həmən məsələlər həmən o dövlətin hansı vətəndaşı olduğu dövlətin qanunvericiliyi ilə tənzimə. Bu da ki, təbii ki, Azərbaycanda müəyyən bir çətinliklər yaradır. Bir çox problemlər var. Həmən Azərbaycana gəlmiş əcnəbinin Azərbaycanda qeydiyyatda olması ilə bağlı olduğu yer haqqında. Ümumiyyətlə, yəni qeyd etmək istəyirəm ki, lakin bunlara baxmayaraq bizim qanunverici bu cür münasibətləri Azərbaycan Respublikası məhkəmələrində həll olunması qaydaları müəyyən etmişdir. Yəni bunu biz yəni belə hallar var, daha çox aliment və əmlak bölgüsü, amma övladı çikiləşən yoxdur. Uşaqlar övladlarını görürmü, görmürmü? Həmişə düzdür, biz maddiyatı biraz önə çəkməli oluruq, faktlara əsaslanaraq. Mən Azər müəllimdən soruşmaq istəyirəm ki, bax belə ailə qurmaqda olan, bax bəlkə də planları var cavanların. Onlar nələri bilməlidirlər, nələri əməl eləməlidirlər? Xüsusən xanımlar çətin vəziyyətdə qalmamaq üçün. Yox, şübhəsiz ki, söhbət əgər əcnəbilərlə nigahdan gedirsə, bu fenomenin özünün müxtəlif tərəfləri var və kifayət qədər mürəkkəb bir prosesdir. Çünki təsəvvürünüzə gətirin ki, Azərbaycan hüdudları daxilində kimsə nigaha daxil olmaq istəyirsə, ən azından qızın və ya oğlanın mənsub olduğu ailənin imkanları var ki, əks tərəf barədə, əks deməyədə, gələcəkdə nigaha daxil ola biləcək potensial şəxs barədə və onun nəsli barədə daha ətraflı məlumat toplasın. Amma əcnəbi ilə nigah söhbəti gündəmə gəldikdə bu imkanlar minimuma endirilir. Yəni ən azından tutaq ki, qız və ya oğlan xaricdə yaşayan bir şəxs müəyyən əlaqəyə girir, tanış olurlar, dostlaşırlar və sonradan bu dediyimiz bu münasibətlər başqa bir müstəviyyə keçir və o dediyimiz ülvi hisslər oyanır. Lakin bu insanların özünün verdiyi qərar olur. Deyək, ailələrin bu qərar vermə prosesində iştirakı minimum olur. Çox nadir hallarda olur ki, tutaq ki, məsəl üçün bu yaxınlarda mən bir şahid olduğum bir nigah barədə danışmaq istəyirəm. Qız Azərbaycanlıdır, yoldaşı əslən İrandan olan Azərbaycanlıdır, amma İngiltərədə yaşayır, oranın vətəndaşıdır və onun ailəsi gəldi bura və həmin qızın ailəsindən tanışıldı. Belə deyək, bizim diləndə isə elçiliyini elədilər. Bu çox nadir hallarda baş verir.
Və nəticə etibarilə qərar verilən zaman artıq gənclər özlərini bir növ artıq risk altına atmış olurlar. Ona görə ki, tam ətraflı məlumat toplaya bilmirlər. Bizdə nə istəyirlər? Subaylıq haqqında arayış istəyirlər, sağlamlıq haqqında arayış istəyirlər. Bu məsələnin hüquqi aspektləridir. Mən onu daha çox sosio-psixoloji tərəflərini demək istəyirəm ki, artıq bu səpkidə olan çatışmamazlıqlar o dediyimiz sonraki problemlərə gətirib çıxarda bilər. Siz dediniz boşanmalar. Mən sadəcə olaraq balaca bir statistikanı demək istəyirəm. Ola bilsin kimsə deyə bilər ki, əcnəblərlə nikah çox bir normal bir prosesdir və siz çıxışınızın əvvəlində də dediniz ki, bu belədir Azərbaycan cəmiyyətində, amma keçirilən sorğular da göstərir ki, bunu cəmiyyət hələn bir mənalı şəkildə qarşılamır. Bunun tərəfdarları da var, əleyhinə olanlar da var. Amma statistikaya görə, baxmayaraq ki, əcnəblərlə nikahın sayı artır, məsəl üçün, əcnəblərlə boşanmaların sayı da, yəni ona müvafiq qaydada yenə də artmış olur. Məndə əlimdə rəqəmlər var, o rəqəmlərə toxunacağım. Və bu da faktiki belə bizə bir əsas verir ki, demək ki, yəni istənilən halda qərar verilən zaman insanlar bir növ hazırlıqlı və məlumatlı olmalıdır. Məlumatlı hüquqi müstəvidə, o Ruslan müəllim dediyi nikah müqaviləsi, orada mülkiyyətin bölüşdürülməsi və deyəkəmə və sizin dediyiniz kimi uşaqların üzləşə biləcəyi problemlər. Bu da sırf ailə kontekstində. Mən istəyirəm həm də Əhməd bəydən soruşum. Əhməd bəy, bax, yaxşı bir mövzuya toxundu ki, boşanmaların da sayı artır. Burada qızlar əsasən nəyə görə daha çox əcnəblərə meyillidir? Bir balaca bu məsələyə toxunmaq istərdim. Düzdür, burada xoşbəxtlik amilləri nədəsə əsas götürülür. Əslində elədir, yəni xoşbəxtlik amili əsas götürülür və hər bir insan xoşbəxt ailə qurmaq istəyir, ailə saadəti arzulayır və bəzən isə istəklər çərçivəsində reallıqlar yaranır ki, orada da xarici ölkəyə getmək istəkləri var, dünyanı tanımaq istəyi var, fərqli mədəniyyəti tanış olmaq istəyi var. Yəni, bu da xanımlarda da bəzən bu məsələlər yaranır. Eyni zamanda da xarici ölkədə kariyerə qurmaq arzuları da bu səbəblərin arasındadır. Amma əslində, burada əsas problem ondan ibarətdir ki, iki fərqli mədəniyyətə, milli mənəv dəyərlərə, adətə, bəzən coğrafi anlamdan da başqa, mənəvi anlamda da, bəzən hətta dini fərqliliklərə baxmayaraq insanlar bu addımları atır. Lakin bu fərqliliklərlə necə başa çıxacaq, onun dəyərlərini, mədəniyyətini qəbul eləyəcəkmi, eləyə bilməyəcəkmi? Eyni zamanda əsas burada problem uşaqlara dəyir. Çünki uşaq da müəyyənləşdirə bilmir ki, öz fərdi, yəni hansı mədəniyyətə mənsub olduğunu, yerli mədəniyyətəmi, anasının yoxsa atasının mədəniyyətə mənsub olduğunu aydınlaşdırmaqda çətinlik çəkir. Mən bu yaxında Avropadan gələndə çox gözəl bir mənzərələ şahid oldum. Çox xoşuma gəldi. Deməli, iki uşaqdır. Ataları da ingilisdir. Həqiqətən, yəni ingilisdir. Bizim Avropalı ingilis demək. Əsr ingilisdir. Uşaqlar da belə ingilisi oxşuyurlar. Bir-birinə qaçıb oynuyurlar. İngiliscədə danışırlar. Birdən bunlar dillərini döndərdilər. Başladılar Azərbaycanca danışmağa. Mən belə çox belə şok vəziyyətində düşdüm ki, bu uşaqlar Azərbaycan, anaları yanında yox idi. İndi başa düşdüm ki, anaları yəqin ki, Azərbaycanlıdır. Uşaqlar bir-birinə Azərbaycanca danışırdılar. Amma ataları ilə gizli nəsə danışmaq istəyəndə bir-birinə Azərbaycanca, amma ataları ilə danışdı, ingiliscə danışırdılar. Çox fərqli bir ailə tablosu mənim gözümdə canlandı. Çox maraqlı, gülməli hadisələr orada oldu. Və bu xoş tərəfləri var təbii ki. Siz dediyiniz kimi, hə, gedəcək, Avropada daha fərqli cəmiyyət görəcək, daha təminatlı dövlətdə yaşayacaq filan. Amma biz, mən istəyirəm, Günay Arda var, araşdırmaçı jurnalist. O bu məsələləri çox yaxşı araşdırıb. Onu da bəzi toxunduğu məqamları dinləyək, söhbətimizi davam edəyərik. Azərbaycanda gənc qızlar var ki, sırf xarici oğlanla tanış olmaq, onlarla ailə həyatı qurmaq üçün ingilis dili öyrənilir. Düşünürlər ki, xaricilərlə nikah daha uğurlu başa gələcək və yaxud da ki, xaricilərdən övlad dünyaya gətirmək həmin o uşağın gələcəyi üçün təminatdır. O ingilislərin və yaxud da ki, fransızınla olduğu məkanlara üst tuturlar. Onların olduğu tanışlıq saatlarında olurlar və yaxud da ki, o pivəxanalara gedirlər. Yəni, nəticədə həmin o tanışlıq baş tutur, amma o kişi tərəfi o uşağı dünyaya gətirməyə, ona atalıq adı verməyə razı olmurlar. Əlbəttə ki, nikah varsa, söhbət rəsmi nikahdan doğulmuş uşaqdan gedirsə, atalıq faktının müəyyən olmağına ehtiyac yoxdur.
Şəxsin yerini müəyyən eləmədikdən sonra, tapa bilmədikdən sonra onu burada söhbət təkcə ingilisdən getmir ki, tutaq ki, türk vətəndaşları ilə Azərbaycan qanunvericiliyinə görə qızlarımız ailə həyatı qurur. Daha sonra onların yerini heç tapmaq mümkün olmur. Faktlarla işləmişlikdə qadın təşkilatına müraciət edən, hüquqi problemi olan qızlarımız olub. Saysız hesabsız qızlarımız olub ki, onların hətta zəncidən uşaq dünyaya gətirən azərbaycanlı qızlar var. İngilis, fransız onların içində var. Daha çox ərəb ölkələrindən olan qızlarımız var ki, onlar dünyaya uşaq gətirəndən sonra həmin adamları tapa bilmirlər. Tapsalar belə, yerini təsbit eləsələr belə, o alimenti həmin adamlardan almaq mümkün olmuyor. Çünki həmin o yaşadığı ölkə öz vətəndaşını qoruyur. Azərbaycana girib çıxdığı vaxtı konkret olaraq miqrasiya xidməti sənəd şəklində bizə təqdim eləmir. Azərbaycandakı qızlar heç vaxt aliment ala bilməyiblər. Belə bir çox problemlərə günay toxunu. Mən istəyirəm bir balaca statistikanı deyim, sonra davam edək söhbətimizdə. 2015-ci ilin birinci yarısında əcnəbi vətəndaşlığı olmayan şəxslərlə Azərbaycanlar arasında 527 nikah bağlanıb. Bu, Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin deməli, araşdırmasından götürdüyüm məlumatlardır. Bunların içərisində Rusiya və Gürcüstan vətəndaşları olan azərbaycanlılar xüsusi deməli üstünlük təşkil edirlər və deməli boşananların arasında deməli 1816 nikahdan 155 boşanma faktı qeydə alınıb. Bəli, 2014-cü ildə, 2013-cü ildə isə 2780 nikah və 211 nikah pozulması qeydə alınıb. Rəsmi boşanma da ola bilsin ki, nə qədər nikahlar var ki, faktiki ayrılıbdır. Amma dövlət qeydiyyatdan alınmıb. Yəni belələr də var. Mən eyni zamanda onu da əlavə eləmək istəyirəm. İradə xanımın verdiyi statistika, yəni 2015-ci ilin birinci yarısına aiddir, amma 2015-ci ilin statistikası artıq 2600-ü keçir. 2600-ü keçir. Əcnəblərlə nikah 2700-ə yaxındır. 2014-cü ildə bu 1800 olmuşdu. 2016 nikah, 155 boşanma. 2013-cü ildə 2600, fikir verin. 2014-cü ildə biraz ənmişdi statistika, amma 2015-ci ildə yenidən əcnəblərlə bağlanan nikahların sayı artmışdı. Artmış. Amma boşanmaların dərəcəsi, faiz dərəcəsinə baxdıqda, 2013-cü ildə bu olmuşdu 7,5, 2014-cü ildə bu artıq olmuşdu 8,5. Yəni ki, boşanmaların sayı artır. Baxmayaraq ki, rəsmi boşanmalar. Bəli, söhbət rəsmi boşanmalardan gedir. Boşanmalar da var. Faktiki boşanma, ayrılmalar var ki, bunlar dövlət qeydiyyatından alınmır. Atıb çıxıb gedib Rusiyaya və digər ölkəyə faktiki ailə dağılıb. Amma və siz dediyinizə əlavə olaraq onu demək istəyirəm. Bu statistika sırf Azərbaycan hüdudları daxilində bağlanan nikahlarla bağlıdır. Bəli, xaricdə yəni, bağlananlar nikahlar bu statistikada yoxdur. Və orada nə qədər boşanır, nə qədər nikaha daxil olur və hansı problemlərlə üzləşirlər bizim o vətəndaşlarımız, istər xanım olsun, istər bəy olsun. Yəni biz o barədə hələm danışmırıq. Çünki bu statistika sırf ölkə hüdudları ilə daxilində olan statistikadır. Mən bir şey əlavə etmək istəyirəm. Demək, mənim fikrimcə ən çətini, ən yəni bu məsələnin ən problemli tərəfi odur ki, xarici ölkədə ailə qurub və orada yəni ailəsindən, həmin ailədən yəni canını qurtarıb gələ bilməyən xanımlarımız var, orada qadınlar var ki, orada qalırlar. Bəli, orada çətin vəziyyətə düşürlər. Eyni zamanda orada məişət zorakılığının müxtəlif istiqamətləri var. Daha çox iqtisadi açıqlığa məruz qalırlar. İnsan alverinə aparan səbəblər var. O sözsüz, o risklərdir. O risklərdir. Bax, sizə görürsünüz ki, bir xaricidir, deyirsiniz, hə, imkanı yaxşı olacaq. Ümumiyyətlə, bizdə qızlarımızın xüsusən yanlış təfəkkür var ki, bütün xaricilər varlıdırlar. Amma hamı belə də varlı deyil. Yəni, hər orada müəyyən maaşı dolanır. Bir məsələni deyim, mən soruşmaq istəyirəm. Bax, xanım ailə qurmaq istəyir. Mən bayaq sual verdim, Azər müəllim ümumi cavab verdi. Amma hüquqi tərəflərini lütfən siz bizə deyin. Nə eləməlidir bax bu xanım? Xüsusən indi azərbaycanlılar hissəsinə də gələcəyik. Nə eləməlidir? Əcnəbi ilə nikah qurmaq istəyən. Yəni, türklərlə deyək, ingilislərlə deyək, fransızlarla deyək. İrxan, bayaq mövzumuzda da bir balaca mən hiss elədim. Belə deyildi ki, əcnəbi və Azərbaycan, Rusiya və Gürcüstan da yaşayan Azərbaycan, oran vətəndaşlığını qəbul etmiş Azərbaycanlılar. Əslində azərbaycanlı olsa da onlar da əcnəbi sayılır. Hətta xala da olur, dayı da kim olur? Mən məsələn, mən elə adamlar tanıyıram ki, qardaşı Gürcüstan vətəndaşıdır, bir, özü Azərbaycan vətəndaşıdır, amma qardaşdırlar. O vaxtı gəlib Azərbaycan, Azərbaycanlıq vətəndaşlığını alıb, ancaq qardaşı Gürcüstanda yaşayır, Gürcüstan vətəndaşı. Bunları eyni qardaş olsalar, doğma qardaş olsalar da belə, bunlar ayrı-ayrı ölkələrin vətəndaşlarıdır. İkisinə də demək olmaz ki, ikisi Azərbaycan, amma ikisi Azərbaycanlıdır. Yəni bizim biri digər üçün əcnəbidir. Biri digər üçün əcnəbidir. Yəni belə hallar olur. Lap Rusiyada olmur, istəyir Gürcüstanda və harda yaşayırsa yaşasın, burada yəni qanunverici bir neçə hissəyə bölünür. Əcnəbilər, hansılar ki, başqa ölkənin vətəndaşlığını qəbul etmiş şəxslər. Bir var vətəndaşlıq olmayan şəxslər, apatrit deyirlər bunlara çox vaxtı. Yəni o şəxslər heç bir ölkənin vətəndaşlığını almayıb.
sahiblər. Yəni, konkret olaraq onların dövlət tərəfindən qeydə alınmış vətəndaşlığı yoxdur. Belə olan halları təbii ki, qanunverici bu hər ikisinə müxtəlif yanaşılır. O ki, qaldı sizin sualınıza gəldikdə, Avropa ölkələrində nikah müqaviləsi daha çox. Demək, inkişaf olunub, bu məsələ daha çox gündəmdədir və mən qeyd etmək istəyirəm ki, araşdırma zamanı belə bir hallarla da mən rastlaşmışam ki, bir çox əcnəbilər Azərbaycan qadınlarla məhz o nikah bağlamadığı üçün evlənirlər ki, sabah elə hər hamısı bir problem yaranmasın. Bildiyiniz kimi, nikah müqaviləsində tərəflər öz aralarında bütün məsələləri, yəni sazişdə bunu təsdiq edə bilər, razılaşdıra bilər. Bu, əmlakla bağlı, uşaqla bağlı, alimentla bağlı, yaşayışla bağlı və s. və s. Amma bir çox hallarda və bu səbəbdən də Avropa ölkələrinin çoxusunda vətəndaşlar hətta özləri də belə rəsmi nikahlara girməkdən qorxurlar, çəkinirlər. Çünki sabah hər hansı bir hüquq və vəzifələr yanır. Ona görə də birinci növbədə asanlıqla razılaşmırlar. Bəli, ona görə də birinci növbədə əgər bizim xanımlarımız əcnəbi ilə ailə qurmaq istəyirlərsə, mütləq və mütləq nikah müqaviləsinə əməl eləməlidir. Yəni, bunu təklif eləməlidir. Bilirsiniz, bizdə çox vaxtı Azərbaycanlılar arasında nikah olanda, biz nikah müqaviləsindən danışdığında belə bir fikir formalaşır ki, bizə uyğun deyil, bizim mentalitetə uyğun deyil, amma mən inandırım sizi, hər bir əcnəbi nikah müqaviləsini bilir və onu da normal qəbul edir. Və Azərbaycanlı qadın, əgər əcnəbiyə nikah müqaviləsini təklif eləsə, bu onun üçün normal qəbul olunur və hətta təsdiqlə də gedə bilərlər. Onlar qanunla işləməyə öyrəşiblər. Bəli, ona görə də hər bir xanıma, əcnəbi ilə nikah qurmaq istəyən xanıma mən tövsiyə edərdim ki, birinci növbədə nikah müqaviləsini əvvəldən imzalansınlar. Orada bütün o hüquq və vəzifələr uşaqla bağlı, alimentla bağlı, uşağın yaşayışla bağlı. Yəni, nikaha girsinlər, aydındır. Bəli, nikaha girsinlər. Əgər bu tutalım, bir məsələ də var, burada bir incəlik var. Əgər insan, qadın istəyirsə ki, bu insanla ailə qursun, o Azərbaycanda da nikaha girə bilər. Xarici ölkədə də nikaha. Amma xarici ölkədə də yaxşı olar ki, bizim səfərliklərimizdə qeydiyyatdan keçsinlər, deyilmi? Bəli, təbii ki, bilirsiniz, o tərəflər özləri bunu müəyyən edirlər. Yəni, vətəndaşın istəsə, əcnəbi ilə nikah qurmaq istəyən şəxs həmən ölkədə də nikah bağlaya bilər, o dövlətin səlahiyyətli orqanlarında və yaxud da ki, Azərbaycanın diplomatik nümayəndəliklərində Azərbaycan, bəli, səfərliklər, konsulluqlar və s. orada da öz artıq orada bağlanmış nikah Azərbaycan ərazisində bağlanmış nikah sayılır. Bəli, yəni, siz Azərbaycan qanunları mühakimə olunacaqsınız, belə deyək, bəli, hə? Bəli, hər bir halda, lap, hətta belə xarici ölkənin ərazisində bağlanmış nikah olsa da belə, o dövlət orqanlarının, o xarici ölkənin dövlət orqanlarına bağlanmış nikah olsa da belə, bizim məhkəmələrimizin beynəlxalq səlahiyyəti var ki, həmən nikahlara baxsınlar və Azərbaycanda hər hansı bir qərar qəbul olunsun. Yəni, o demək deyil ki, bizim xanımlar fikirləşə bilərlər ki, mən xaricdə nikah bağlamışam, Azərbaycanda bunun həlli yoxdur. Bu da düz deyil. Azərbaycan məhkəmələrə bu məsələlərə baxırlar. Bundan da bağlı bizim mülki prosesiyal məcələdə beynəlxalq məhkəmələrimiz, beynəlxalq səlahiyyətləri müəyyən olunub. Ona görə birinci növbədə Azərbaycan xanımları başqa əcnəbi ilə ailə qurmaq istədikdə birinci növbədə dediyim ki, nikah müqaviləsi əməl etməlidir, onu bağlamadılar. Ondan sonra yaxşı olardı ki, Azərbaycan diplomatik nümayəndəliklərdə nikah təsdiq olunsun ki, Azərbaycanda bağlanmış nikah olsun və bu da sabah hər hansı bir uşaqların hüquq və vəzifələrinə təsir yarana problemlərin həlli üçün yəni əlverişli olsun və əgər şəxs başqa ölkədə səlahiyyətli orqan tərəfindən nikahı bağlandırırsa, nikahı qeydə alırsa, bu da yaxşı olar ki, bununla da bağlı təbii ki, həmən ölkənin yəni qanunvericisinə əməl etsin. Çünki bizim Azərbaycanın bir çox ölkələrlə iki tərəfli və çox tərəfli sazişlərimiz var ki, mülki, ailə və cinayət hüquqları üzrə hüquqi yardımı məsələlərini tənzimləyir və orada da bir çox məsələlər var ki, həmən bu cür münasibətlər həmən konvensiyalarla tənzimlənir. Mən istəyirəm Azər müəllimdən soruşum. Azər müəllim, bax, şikayətlər indi bizə yavaş-yavaş daxil olur bir-bir. İndi burada bir məqam xüsusən üzə çıxır ki, bu insanlar gedirlər xaricdə ailə qurur, yaşlı. Amma o xarici ölkələrin öz qayda qanunları var. O qayda qanunu əsasən hətta xanımın əlindən uşaq alına bilər. Məsələn, biz istəyirik ki, uşaqlarımız yaxşı təminatlı ölkədə yaşasınlar. Amma bəzən onlar
Mən dəfələrlə rastlaşmışam, xanımlar mənə danışılır, uşaqlarına görə ölkəyə qayıda bilmirlər hətta. Siz rastlaşmışsınız yox, bu halda? Var, ən azından kütləvi informasiya vasitəsində kifayət qədər buna dair informasiya biz rast gələ bilərik. Şübhəsiz ki, ölkədən ölkəyə qanunvericilik dəyişir və tutaq ki, Türkiyədəki mövcud qaydalar o ən azından uşağın kimdə qalması ilə bağlı, yəni Rusiyada tamamilə fərqlidir və ya bizdə də fərqlidir, Gürcüstanda da fərqlidir. Ona görə bir mənalı şəkildə demək düzgün deyil ki, necədirsə, amma ki istənilən halda mən bir məsələyə diqqəti yönəltmək istəyirəm. Siz dediyiniz məsələlər şübhəsiz ki, bu formada öz həllini tapan məsələlərdir. Amma nikah müqaviləsi dediyimiz alət əslində bu kimi sualların üzərində aydınlıq gətirən bir sənəddir. Yəni bu bir növ elə bir alətdir ki, bu alət nikaha daxil olan, yəni nikah daxili münasibətləri tənzimləyən bir sənəddir. Bəli, sığortalayan, tənzimləyən bir sənəddir. Və hətta o uşaqlarla bağlı olan müddəalar da həmin nikah müqaviləsində öz əksini tapır. Digər bir məsələ çıxır ortalığa ki, əgər tutaq ki, nikah xaricdə bağlanırsa, tutaq ki, Rusiyada bağlanırsa və Rusiyada əgər sonradan bu nikah pozulursa, xanım və ya bəy deyək Azərbaycan Respublikasının vətəndaşıdırsa, onda bu aliment məsələləri necə həll olunur? Yenə də Rusiyanın qanunvericiliyi var və qanunvericilik bir mənalı şəkildə bu məsələ öz əksini tapıb və konkret olaraq Azərbaycanla Rusiya arasında, deyək dövlətlər arası müvafiq saziş varsa, həmin saziş əsasında da həmin məhkəmə mübahisəsi öz həllini tapmış olur və digər tərəf, iddiaçı tərəfin iddiası təmin olunur və digər tərəf alimentin ödənilməsinə də hətta belə icbari şəkildə bir növ sövq edilir. Yəni, dövlətlərin qaydaları bir qədər fərqli olsa da belə, amma konkret olaraq insan faktoru, insan hüquqları, nikaha daxil olan insanların öhdəlikləri, onların, o nikahdan doğulan uşaqların hüquqları bir mənalı şəkildə istər həmin ölkələrin qanunvericiliyi, istərsə ki, beynəlxalq sənədlərinə tənzimlənir və qorunur. Ya biz də qorunur, aydın məsələdir. Yəni biz də bilirəm ki, biz tərəfdə də qorunur. Amma heç bu dəqiqə biz öz vətəndaşlarımızdan aliment ala bilmirik. Qaldı ki, o xarici vətəndaşlardan. Mən bu məsələyə gələcəm. Məncə artıq mümkündür bizim öz vətəndaşlarımızdan da aliment almaq. Alırıq, amma çox qanunvericilikdə müvafiq qaydada dəyişiklik var bununla bağlı. Yox, qanunvericilik bilirsiniz, həmişə sənəd üzərində çox yaxşı parlaq, altındakı dənə treynən filan. Amma icraçılarla biraz həmişə problem yaşayır əhali, o öz yerində. Mən istəyirəm sosioloqumuzdan soruşum ki, baxın, din də hətta başqa xalqlarla münasibət quranda buna xüsusi bir ehtiyatla yanaşmağı tövsiyə edir. İndi biz düzdür, siz dindar deyilsiniz, amma ümumi bir sosioloji baxış var və eyni zamanda dini baxış var. Mən çox istəyərəm ki, bu ilə bağlı siz bizə danışasınız, amma mən istəyirəm soruşum bizim sosioloqumuzdan ki, hamımıza məlumdur ki, deməli, xarici vətəndaşlar daha çox bir dəfə ailəsi olmuş, yəni ailəsindən boşanmış xanımlarla evlənmək üstünlüyü verirlər. Bunun səbəbi nədir sizcə? Bu yaxşı haldır, pis tendensiyadır. Necə qiymətləndirərsiniz bir sosial kimi? Bu situasiyada fərdi yanaşmaq lazımdır. Yəni bunun müsbət tərəfləri var ki, faiz daha çox olduğuna görə bu sahədə. Müsbət tərəfləri var, amma ki mənfi xüsusiyyətlər də var ki, risklər çoxdur. Yəni yaxlarda qeyd elədiyi insan albeyin qurbanı olma. Əvvəlki nikahdan övladlar var xüsusən. İnsan albeyin qurbanı olma riskləri var. Yəni istismara, əməyin istismarına məruz qalmaq riskləri var və bunlar haqqında əvvəlcədən məlumatlandırma olmur. Yəni biz qeyd edirik ki, burdakı bəli nikah müqaviləsi olmalıdır, hüquqlar haqqında məlumat verilməlidir. Amma vətəndaş psixososial hazırlıq mərhələsi keçməlidir ki, onu orada nə gözləyəcəyini bilsin ki, mən fərqli cəmiyyətə düşəcəm, fərqli mühitə düşəcəm, mənim ailə həyat yoldaşım fərqli dinin nümayəndəsidir, fərqli cəmiyyətin nümayəndəsidir və burada yəni o vətəndaşa, xanıma psixoloji yardım göstərməlidir əvvəlcədən. Sosioloji yardım göstərməlidir ki, səni həmin cəmiyyətdə, həmin mühitdə nə gözləyir və səni risklərin nədir, nələrlə üzləşə bilərsən. Eyni zamanda bu hər iki tərəfdən, yəni bizim dövlət tərəfindən, əgər bir tərəf bizim dövlətdirsə, bizim dövlət tərəfindən göstərilməlidir həmin məlumatlar. Digər məlumatlarsa həmin digər dövlət tərəfindən göstərilməlidir ki, burada hansı risklər var və sizi nə gözləyir və bu sizi qane edirmi? Yəni bu bir növ hazırlıq mərhələsini keçmək gələcəkdə yaranan problemlərin qarşısını ala biləcək. Bax, mən bu sualı verdim, çünki çox təəssüf ki, indi Azər müəllim deyir ki, bizdə də müsbət progresiv var ki, hə, bizim də kişilərimiz boşanmış qadınlarla evlənməyə artıq özlərinə problem hesab eləmirlər, amma yenə də bu psixoloji bariyerlər niyəsə var. Çox təəssüf ki, amma bir məsələ də var ki, insanlarımız görək necə baxırlar əcnəbilərlə qurulan ailələrə, hələ bu stereotiplər qırılıb yoxsa qırılmayıb, bunu izləyək. Hə,
hər kəs gerək öz millətini, öz vətəndaşını evlənsin. Bizim mentalitet, tərbiyəmiz, heç nə uyğun gəlmir onlarına. Əgər seçim düzgündürsə, məncə heç bir qadağa olmamalıdır. Mən düşünürəm ki, insanların milliyyətinin bir fərqi yoxdur. Önəmli olan insanların bir-birini başa düşməsi və fikirlərin üst-üstə düşməsidir. Yəni, bunlar olduqdan sonra məncə xoşbəxt ailə mümkündür. Ailədə əsas odur ki, yəni hörmət olsun. Deyək ki, mən bugün Azərbaycanlı ilə ailə həyatı qururam və mənim ailəmdə hörmət yoxdursa, artıq onun mənası yoxdur. Əgər mənə başqa bir millət, başqa bir vətəndaş və ya başqa bir miqrant mənə daha çox hörmət qoyursa və məni sırf mən olduğum üçün sevirsə, məncə bu çox normal bir haldır. Bir-birinə insan hörmət etməlidir və insan bir-birinə inanmalıdır. İstəyir xarici vətəndaş olsun, istəyir yerli vətəndaş olsun. Bu əsas buradan ibarətdir ki, bilirsiniz nətər, bir Afrikan gələcək burada Azərbaycanlı ilə evlənəcək və yaxud da Azərbaycanlı bir Afrikanla evlənəcək. Burada qanun çərçivəsində həll olunsa, sonra isə onların ölkələrində o oğlan və yaxud da qız o ölkələrinə gedibsə, burada iki uşağını, bir uşağını qoyubsa, səfirliyin əli ilə qanun çərçivəsində nəsə vəsadət verib həll oluna bilirsin. Mən ümumiyyətlə yaxşı baxmıram. Ona görə ki, hər millətin öz adət-ənənəsi var, qaydaları var, qanunları var, ona rəayət ailə elə qurulur. Ər də arvad da eyni adət-ənənəyə malik olanda ailədə hər şey düz gəlir. Əgər biri tutaq ki, ayrı millətdəndir, tutaq ki, biri xristiyandırsa, biri müsəlmandırsa və bu gələcək uşaq nə olsun? Qarışıq nigahdan olan uşaqlar həmişə çətinlik çəkir. Mən arzu edirəm cavanlarımız, nə çox özümüzdə gözəl qızlar, cavan oğlanlar keçsinlər də, başqa millətə gedib nəyə görə əziyyət çəkmə, nə ayrısının adətini götürməlidir, qoy onlar da özünkülərinə xoşbəxt olsun. Belə fikirlər müxtəlif, dəhətə deyirəm, nəsillər arasında bir fikir müxtəlifliyi var. Sovet vaxtı bizdə daha çox oğlanlarımızı qınırdılar ki, Rus qızlarla daha çox evlənilər, Ukraynalarla daha çox evlənilər, bizim qızlar sadiqdirlər, bizim qızlar xaricilərlə evlənməz. Amma 2003-cü ilə stereotiplər dağıldı, artıq bizim qızlar kütləvi şəkildə əcnəblərlə ailə qurmağa başladılar və bayaq Günay xanımın, jurnalistin müsahibəsində bir məqam var idi ki, bəzən o adamları axtarıb tapmaq istəyəndə həmin o əcnəbi şəxsləri, miqrasiya xidməti məhkəmənin üzərinə göndərir insanları, məhkəmə miqrasiya xidmətinin üzərinə. Bu anlaşılmazlıq nədən baş verir? Bilirsiniz, ilk öncə məstərdim sürətlə bağlı fikri söyləyəm. Bilirsiniz, düzgün qurulmuş nigah heç bir problem yaratmır. Yəni, əgər şəxs əvvəlcədən öz hüquq və vəzifələrini bilirsə, əcnəbiyə ərə getmək istəyən və əcnəbi ilə nigah qurmaq istəyən şəxs öz hüquqlar və vəzifələrini bilirsə, öz gələcək həyatını sığortalayırsə, hər hansı bir formada təminatını alırsa, niyə də nigah qurulmasın? Əcnəbilərlə qurulmuş nigah sabah başqa ölkədə Azərbaycan mədəniyyətinin artmasına səbəb ola bilər. Azərbaycanın maraqlarını həmən o ölkədə doğulmuş uşaq Azərbaycan ən azı valideynlərin biri Azərbaycanlı olmuş uşağın sabah Azərbaycanın mənafelərini başqa ölkədə, başqa ölkə vətəndaş kimi qorunması kimi ola bilər. Bugün nə qədər diasporalarımız var ki, başqa ölkələrdə Azərbaycanlılarda, amma başqa ölkə vətəndaşlarda, Avropada, Amerikada və s. Onlar Azərbaycan bayraqlarını qaldırırlar, Azərbaycan mənafelərini üstün tuturlar və keçirilən samitlərdə, beynəlxalq tədbirlərdə Azərbaycan mövqeyindən çıxış edir. Bu hamısı Azərbaycan üçün, ölkəmizin gələcəkdə inkişaf etmək üçün lazım olan tədbirlərdir. Amma indi biz mənfi tərəfindən danışırıq. Bu, təbii ki, müsbət tərəf idi, mənfi tərəfindən danışırıq. İndi biz Azərbaycan qanunvericiliyi, Azərbaycan Respublikasının konstitusiyası 69-cu maddəsi əcnəblərin Azərbaycan Respublikasında Azərbaycan Respublikasının vətəndaşlarına eyni və hüquq vəzifələri daşımasını təsbit etmişdir. Yəni, o deməkdir ki, əcnəbi, Azərbaycanda olan əcnəbi bizim vətəndaş kimi eyni, əgər beynəlxalq müqavilələrə başqa hal nəzərə tutulmuyorsa, eyni hüquq və vəzifələr daşır. Bu, 2013-cü ildə qüvvəyə minmiş Azərbaycan Miqrasiya Məcələsində də 74-76-cı maddələrinə qeyd olunubdur ki, yəni, bu əcnəbi eyni hüquq və vəzifələr daşır. O ki, qaldı yaranmış problemlərlə bağlı. Təbii ki, əgər tərəflərdən biri əcnəbidirsə, bunun müəyyən sənədlərin
məhkəməyə verilməsi, tutaq nikahın pozulmasından bağlı, alimentlə bağlı və digər məsələlərlə bağlı məhkəmə mübahisəsi başlaması üçün müəyyən sənədlərin toplanılması mərhələsi var. Və bu mərhələdə də əcnəbinin ən azı mülki prosesal məcəllənin 36-cı maddəsində aidiyyət məsələsi var. Yəni bu hansı məhkəməyə verilməlidir? Azərbaycanda hansı məhkəməyə verilməlidir? Yəni mülki prosesal məcəllə deyir ki, iddia cavabdehin yaşayış yeri üzrə verilməlidir. Əgər cavabdeh əcnəbidirsə, onda hara verilməlidir? Onda xaricə verilə bilməz. Buna görə mülki prosesal məcəllə bir neçə də istisna maddələr qoyub 36-cı maddədə. Məsələn, tutaq ki, alimentlə bağlı iddialar 36-cı maddədə iddiaçının yaşayış yeri üzrə verilə bilər. Yəni əgər aliment tələb olunursa, şəxsin biri tutaq ki, iddiaçı Azərbaycandırsa, iddiaçı yaşayır, yəni şikayətçinin belə deyək də, yəni hansı şikayətçi, yəni hüquqi dildə iddiaçı deyilir, yəni iddiaçı şikayətçi, tutaq ki, xanım Azərbaycanlıdır, əcnəbi ailə qurubdur, əcnəbi də yoxdur, xaricdədir. Əgər bu alimentlə bağlı iddia qaldırsa, bu öz yeri üzrə verə bilər. Yəni, aliment verir, tələb edir, öz məhkəməsi, qeydiyyətdə olduğu məhkəmə üzrə. Bax, indi mən bir məktub oxumaq istəyirəm. Gəlin, sübutumuz konkret olsun, sonra sizin üzərinizdə, yəni bu dedilər üzərinizdə danışacaq. Şamaxı şəhərindən, bax, bizi məktub göndərdilər Mustafa və Aynur Elçin qızı tərəfindən. Yazır ki, 2009-cu ildə ailə qurmuşam, müxtəlif səbəblər üzərindən ayrılmışam. 2013-cü ilin iyulun 1-də Şamaxı rayon məhkəməsində aliment kəsildi, bizim məhkəmədə aliment kəsilib. Buna baxmayaraq, yoldaşı əcnəbidir. Yoldaşı Rusiya vətəndaşıdır. Rusiya. Deməli, buna baxmayaraq cavabdeh, deyəsində qohumdur var. Məmmədov Anar Salih oğludur, Salih oğludur, bilmirəm, yaxşı yazmayıb burada, alimenti verməkdən boyun qaçırdı. Mən müxtəlif qurumlara müraciət elədim, amma cavabdeh Rusiya vətəndaşı olduğu üçün heç bir şey edə bilmədilər. Mən hüquqşünasla məsləhətləşdim və onlar bütün sənədləri tərcümə edərək notarisa təsdiq etdirdilər və Ədliyyə Nazirliyinə göndərdilər. Sonra bir neçə ay keçdikdən sonra orada məktub gəldi və orada yenidən özünün iştirakı ilə, yəni Rusiyada yenidən özünün iştirakı ilə noyabrın 1-də aliment kəsilib. Yəni, Rusiyada da aliment kəsilib, burada da. Buna baxmayaraq, yenə də mən aliment ala bilmirəm, icra olunmur. Sizdən xahiş edirəm, mənə kömək eləyəsiniz. Uşaq artıq məktəb yaşına çatıb və mən tək çatdıra bilmirəm. Hələ burada əmlak bölgüsündən söhbət getmir. Yəni, bir yerdə olanda əmlak bölgüsündə yəqin ki, var. Artıq Azərbaycan qanunvericinin prosedur qanunverici tərəflərinə əməl olunub. Yəni, prosesual qayda nə cürdür? Mülki prosesual məcəllənin 456-cı maddəsində də. Siz dedikləriniz burada tətbiq olunub. Tətbiq olunub. Yəni, şəxs Azərbaycanda məhkəmə müraciət edir. Alimentlə bağlı belə başa düşün ki, artıq Azərbaycan məhkəməsi, Şamaxı rayon məhkəməsi qətnamə qəbul edib. Lakin bu məsələ əcnəbi ilə bağlı olduğu üçün həmin Azərbaycan Respublikasının qətnaməsi mülki prosesual məcəllənin 458-ci maddədə bu qeyd olunur. Yəni başqa ölkənin məhkəməsi təsal qayda belə olmalıdır. Belədir ki, Azərbaycan Respublikasının çıxartdığı qətnamə ədliyyə tərcümə olunur, Ədliyyə Nazirliyi vasitəsilə və Xarici İşlər Nazirliyi vasitəsilə göndərilir o başqa ölkənin müvafiq dövlət orqanına. Müvafiq dövlət orqanı həmin sənədi göndərir məhkəməyə. Məhkəmə təzədən işə baxır. Məhkəmə çıxardığı qətnaməni təsdiq edir və artıq o qətnamə Rusiya ərazisi üzrə birbaşa qüvvədə. Yəni qətnamə əsasında aydındır. İndi bu adam bunları hamısını eləyib. Bu ola bilmir. Bu nəyəsin? İndi onu artıq məsuliyyət düşür Rusiyanın icra orqanlarının üzərinə. İndi bu xanım necə alsın? Bu kənd adamıdır, belə deyək, kənd sakinidir. İndi onun da qaydaları var, Radə xanım. Demək, əgər icra orqanları indi bizdə əksər hallarda Azərbaycan vətəndaşları, Azərbaycanlılar Rusiya vətəndaşı olan Azərbaycanlılar və Rusiyada yaşayan əksəriyyəti hətta belə qeyri-rəsmi işləri də olmur, qeyri-rəsmi gəlirləri də olmur, qeyri-rəsmi heç əmlakçıları da olmur. Yəni, icra mərhələsi şəxsi borca görə, alimentə görə hər hansı bir deyək, ciddi tədbir görməyə də hər bir halda ona icazə də vermir. Ona görə birinci növbədə araşdırılır şəxsin adına hər hansı bir əmlak var və yox. Onun rəsmi gəlirlər. İndi bax, bu oldu. Bunu heç alimentini ala bilmir. Alimenti ala bilmirsə, o deməkdir ki, artıq o icra mexanizmi artıq işə düşübdür. Bizim icra mexanizmi də. Oranın icra mexanizmi. Yəni, Rusiya ərazisində. Xanım getməlidir Rusiya, xərç çəkməlidir. Xeyr, getməli deyil. O icra orqanları onu orada icra eləməlidir. Ya şəxsi tutmalıdırlar, ya şəxsi həbs
eləməlidir. Və yaxud da şəxs ola bilsin ki, Azərbaycan-Rusiya sərhədini keçəndə bizdə də o saxlanıla bilər. Və ya Rusiyada, ya Azərbaycanda həmən şəxs həm inzibati, həm də cinayət məsuliyyətindən cəlb olunmalı. Azərbaycana gəlsə, yəqin ki, Rusiya buraxılmayacaq sərhəddən və içəri də gələndə buraxılmamalıdır. Yəni, heç olmasa bunu etmək. Ən azı ya Rusiya sərhəd xidmətində o şəxs tutulmalıdır və yaxud da ki, Azərbaycan sərhəd xidmətində o şəxs tutulmalıdır. İnzibati və cinayət məsuliyyətindən cəlb olunmalıdır. Mən bu məsələni niyə vurğuladım? Çünki bu dəqiqə elə bir kənd, elə bir Azər məndə yəqin təsdiqlər, elə bir şəhər yoxdur ki, orada böyük sevinclə deməsinlər ki, məsələn, mən qızımı verirəm Rusiyaya, gedəcək orada, özləri işləyirlər, nə bilim, öz əli, öz başı, öz ayağı, amma məsələ orasındadır ki, bu adamların görürsünüz necə problemləri çıxır. Ehtiyatlı olun, qohum aqrabaya fikir verməyin, əsas qanunlardır. Qohum ola bilərsiniz, amma qanun adamı iki ölkə arasında qoyur. Düşünülmüş addım. Əvvəlcədən araşdırılmış nikah, qaydalara uyğun bağlanmış nikah sabah problem yaranmır. O tez tələsik, onun gəliri olmuyor. Çoxsa tez tələsikdir. Ona görə təbii ki, bax, belə olduqda problem olmaq. Bax, oturub düşürək, Azər məm, biz oturduq, düşündük. Nə edəcək? Yaxşı, düşündük, hər şey ölçdük, biçdik. Axı yenə də gəlib qanuna nasib olur. Düşünməklə deyil. İstənilən halda təbii ki, qanun alidir də. Yəni ki, qanun tənzimləyir bütün bu münasibətləri. Axı icraçılar insandırlar, onlar çox insafsız hərəkət edir bəzən. O ki, qaldı o dediyiniz o Rusiya məsələsində, yəni icraatla bağlı olan problemlərə gəldi. Mən düşünürəm ki, optimal variantlardan da biri odur ki, həmin xanımın bir səlahiyyətli nümayəndə orada müəyyən edilsin, yəni ki, bir vəkil olsun. Hansı ki, o icrada hər hansı bir problemlər varsa, ən azından Rusiyanın müvafiq icra orqanlarının icra qərarlarının yerinə yetirilməsi ilə bağlı deməli, müvafiq qaydada işlərin baxılmasını tələb eləsin. Yəni ki, xanım buradadır, bizim Ədliyyə Naziri və ya bizim hansı digər bir icra strukturu tutaq ki, bizim Rusiyadakı bizim səfirliyi götürək, diplomatik qurumları götürək, onlar təbii ki, o səlahiyyətdə də deyil ki, deyək ki, Rusiya məhkəməsində məcbur etsin ki, bu işi eləsin. Ona görə də mən düşünürəm ki, ən optimal variantlarından biri odur ki, həmin ölkədən vəkil bu prosesə cəlb olunsun və həmin o qərarın icrasının təmin olunması ilə bağlı vəsadə başlasın, işlərə başlasın və müvafiq qaydada həmin alimentlərin ödənilməsinə nail olsun. Amma o ki, qaldı o sərhəddə onun ya buraxılmaması, ya buradan o tərəfə buraxılmaması, mən düşünürəm ki, bu kifayət qədər sərtdir və bəlkə də ola bilsin ki, müəyyən mənada o beynəlxalq... Axı, belə məsələlər gətirib verirlər bunlar. Yox, o düzgün, misal üçün, Rusiya vətəndaşı Azərbaycanlıdır, yox, Azərbaycanlı olan vətəndaşına aliment vermir. Biz onu ölkə ərazisində buraxırıq, sonra isə buradan qoymuruq Rusiyaya getməyə ki, çünki sənin üzərində filan şey. Bu, artıq beynəlxalq arası münasibətlərdə mübahisələrin yaşanmasına səbəb olan bir haldır. Çünki ən azından... Birinci gələndə qoymağa lazım hətta qoymağa... Yenə də bu persona non grata deyil ki, biz onu buraxmayaq. İnsanı necə biz... Adicə vətəndaşlarımıza bu tədqiq edirik. Bunun üçün də bizim məhkəmə strukturları var. İstər Rusiyanın, istər Azərbaycan tərəfinin və bununla da bağlı qarşılıqlı mən düşünürəm ki, bir məqbul bir fikirə gəlmək lazımdır və hər bir tərəfdə... Kim bu fikirə gəlməlidir? Rusiya tərəfinin, Azərbaycan tərəfi öz aralarında razılaşdırmalıdır. Biz bu malı deməlidir, olmalıdır, amma insan əziyyət çəkir, ala bilmir. Yox, indi o, əgər xanım Rusiyadan özü üçün səlahiyyətli nümayəndə müəyyən etsə, vəkil tutsa və o da bununla bağlı işlərə başlasa və heç nə nail olmasa, siz dediyiniz məsələ gəlib çıxa bilər ki, artıq imkanı yoxdur, kənd adamıdır da, bu adam neynəmədir, qaldı iki ölkə arasında. Bilirsiniz, istənilən halda şübhəsiz ki, bu əlavə xərcdir və bu problem də ola bilsin, heç bir zamanda öz həllini tapmayan bir məsələdir. İnanırsınız, bu cür mənə 12 məktub gəlir. Çox ola bilər. Mən bir dənəsini oxuyuram, daha hamısı da Rusiya vətəndaşları olduğuna görə. Çoxsu da, yəni birini timsah vaxtımız çox deyildi, birini oxudum. Bu 12 məktubun 12-si də Rusiyadakı özü qohumdular bunlar. Qohum ailələrdirlər. Yəni qohum da olsanız, insanın bir vicdanı da, bir vicdanınızı da oyadın. Mən istəyirəm, indi Əhməd Bərimdən soruşum ki, bu ailələrdə böyüyən uşaqlar da var. Özünüz bilirsiniz, bunlar da çox çətin streslər keçirdirlər. Bunların sosial adaptasiyasından sonra ata ilə münasibətlər var burada. Ata gələcək, gəlir. Biz ancaq pulu fikirləşirik, amma bir atanı görmək də var. Atanın övladı münasibətini qurmaq da var. Bu ailələrdə, yəni problemli uşaqlarda yaranadı nikah, yəni dağılandan sonra, boşanma hadisəsindən sonra uşaqlar cəmiyyətə adaptasiyasından bağlı ciddi problemlər yaranır. Onlar ola bilsin ki, əgər yəni ailə uşaq anasıyla birlikdə Azərbaycana qayıdıbsa, onun yenidən cəmiyyət tərəfindən qəbul olunma problemləri olur. Həm qadının, həm uşağın ictimai qınaq obyektinə çevrilə bilirlər. Eyni zamanda ailə tərəfindən bəzən, öz ailələr tərəfindən bəzən qəbul olunma bilmələr. Gördün, sən xariciyə getdin, belə bizimki olsa da yaxşı olacaqdı. Bəli.
Güya. Yani o problemler eynidir. Ama yani bu da, bu hallar daha çox. Yani bilirsiniz, ben bir mesele xüsusilə burada ince bir məqama toxunmaq istəyirəm. Belə bir təsirat yaranmasın ki, əcnəblərlə bağlanan nigahlar hamısı boşanır. Elə təsirat yaranmır. Biz, baxın, görün burada nə dedik ki, sevgi. Statistikanı mən əbəs yerə demədim. 8.5%. Yəni boşanmalar, yəni son statistika 2014-cü statistika. Amma həmin ilsi Azərbaycan hüdudları daxilində Azərbaycan Respublikasının vətəndaşına, digər vətəndaşla bağlanan dövlət deməli nigahına söhbət gedirsə, statistika 12% keçibdir. Hələ yəni ki, əcnəblərlə bağlanan nigahlarda boşanma faizi azdır. Nəinki ölkə hüdudları daxilində və iki vətəndaş arasında bağlanan nigah. Eyni zamanda yəni belə bir təsirat yaranmaz. Xarici ölkənin vətəndaşı ilə nigah qurub və oradan yəni köməksiz vəziyyətdə qalan insanlar var ki, o həm hüquqi məlumatı yoxdur. Uşağı da əlindən alırlar, öz vətəndaşını qoruyur xarici ölkə. Çıxış imkanı yoxdur, valideynlərin əlaqəsi yoxdur, onun iqtisadi asılılığı var. Yəni ailə üzvündən, yəni atadan uşağı tək saxlaya bilməyəcək, özünü tək saxlaya bilməyəcək, hətta bilmir necə qayıtsın. Bu problem genişdir və burada adaptasiya məsələsini xüsusi, yəni çox gözəl qeyd elədik ki, yəni adaptasiya olunması çox vacibdir. Bu sahədə sosial işçi institutu yaradılır, psixoloqlar onlarla işləyə bilər və onların cəmiyyətdə adaptasiyası üçün Azərbaycanın qanunverici bazası var. Yəni sosial xidmət haqqında qanun var, uşaqların baxımsızlığının və qanun var. Mən bu qanun var deyəndə elə sevinirəm, amma hələ kəmərlərəm icraçı həbsdə problem yaradır. İşləri həyata keçirmək olur. Mən görürəm, biz kömək edə bilmirik bu halda. Azər mənim dediklərlə tam razıyam. İndi orada vəkil olmasa da belə ola bilsin. Orada qeyri hökumət təşkilatları var. Orada hər hansı bir hüquq mühafizə məşğul olan orqanlar var ki, onlar yəni təmənnasız və yaxud da ki, hər hansı bir formada ya hər hansı ambudsman, bəli, təbii ki, Azər mənim haqlıdır. Çox təəssüf ki, ambudsman aparatından, nədədir, nazirinə nümayəndə, heç bizimkilərdən də iştirak edə bilmirlər. Ora müraciət oluna bilər. Çünki mən bilirəm ki, Rusiyadan və digər ölkələrdən bizə müraciət olunur, bizim qeyhətlərə müraciət olunurlar, hər hansı bir burada müəyyən bir yardımların göstərilməsi və s. biz bunlar görürük. Da, yəni, ünvanı sosial yardımdan həmin ailədə, yəni söhbət gedə bilər, yəni siz yükşünasız deyə. Yox, ünvanı sosial yardımlar bir fərqli məsələdir. Mən istəyirəm ki, çox təşəkkür edirəm qonaqlarıma, biz bacardığımız qədər. Belə mən başa düşdüm ki, hətta bizim vəkillər də, digər də düz qanunvericilik hər şeyə imkan yaradır, amma məsələ arasındadır ki, reallıq da var. Mən istəyirəm ki, xüsusən əcnəbilərlə nigaha girmək istəyənlər üçün bir balaca məlumat verim ki, siz nigaha daxil olmaq istəyərkən bu şəxslərin yazılı razılığı olmalıdır. Şəxslərin şəxsiyyətini təsdiq edən sənədlərin surəti olmalıdır. Xarici ölkədə daimi və müvəqqəti yaşamasını təsdiq edən sənəd olmalıdır. Subaylıq haqqında arayış olmalıdır. Dövlət rüsumunun ödənilməsi barədə qərz olmalıdır. Bəli, olmalı siz dediyiniz tərəflər də, amma mən istərdim ki, o tərəflərin içinə nigah kontraktında əlavə edək ki, vətəndaşlarımız bilsinlər ki, bunu da eləsinlər. Yəni, o həmən sazişdə bütün məsələlər, gələcəkdə olan problemləri əvvəlcədən yazsınlar, onu öz aralarına müəyyənləşdirsinlər. Təşəkkür edirik. Bizim Ədliyyə Nazirliyinin nümayəndəmiz iştirak eləmirdi, amma sabahki mövzumuz həbsə alternativ cəzalardır. Ümid edirəm ki, Ədliyyə Nazirliyindən bu məsələdə bizim qonağımız olacaq və çox maraqlı bir mövzudur bu da. Sabah yenə görüşəcəksiniz. Çünki sizin problemlərinizi biz deməsək olmaz.